dedim axı bu bu zehniyyət o zehniyyət ki idarə edir zehniyyət o zehniyyətin övçuğudur ona görə onu eləyik ki ona görə onu eləyik ki yəni bular cümhuriyyət deyəndə Nəmmədəmin cümhuriyyəti tanımırlar bular bizim cümhuriyyət anlayışı var yarın bizim cümhuriyyət anlaşımız çatdı o nəmmədəni hemin tanımır nə Məmmədəvinin qurduğu cümhuriyyəti tanımır nə o qurucu babalarımızı bilmir Ona o, o Azərbaycan tarixində o çox belə biraz da belədir ki, çox qarma qarışıq bir tarixi dövrü bilmir. Necə oldu ki, heç bir şəradlar filan yox olmadığı bir zamanda bu kişilər Qafqazda əmələ yaradıcıları Azərbaycan Respublikası altında birləşdirə bildilər. İndi hətta prezident də çıxdı dedi ki, İrəvanı Ermənlərə verdilər. Bunlar, eee, bu anlayabilmir ki, Necə görünə bilədi ki, Türmənçay müqaviləsinin səhəri günü bir hafta sonra müqaviləmiz ərazilarından Erməni əyalətləri oradan çar tərəfindən elan olunan Naxtəvan və e, İrəvan e, xanlıqları necə oldu ki, heç deyincə biz Naxtəvanı onların əlindən alıb e, çar imperiyanın əlindən alıb özümüzün edə bildik. Bu anlaşma zəhrobbu. Yəni demək istədim nədir? Nafiq nə familiyası nə də onu bilmirəm. Nayib Həmzayev. Onun familiyasına da bax. Görürsüz bizdə deyin, baxan, deyil, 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 də təəssürat budur. Baxın, bu Həmzayevlər hamısı saat bölmədədir. Heç bir kərləyən familiyadan maraq gəlibsiz. Bu Həmzayev, ondan sonra bu. Onda nəticə et varlıda biz bir tərəfdən Həmzayev, Nəfi Həmzayevdən Sərdar Əlbəliyin Cumhuriyyət bu tarixi və Cumhuriyyət bağçaları fərqlidir. Sözün özünün qavrayış mənası fərqlidir. Anlamı fərqlidir münçu nə Məmmədənin var. Nə 18-20-ci illərdə mövcud cümhurət var. Onlar üçün cümhurət Heydər Əliyevdə, Heydər Əliyev o dağıtdı, o da nə bələp Heydər Əlim partiyası gəlirdi. Heydər Əliyev bunu da özündən asıb dedi, bunları belə gətirdlər. Bu həm də o dediyimiz zehliyətin istəyi idi ki, adamlar unutmalısan. Hey 18-20-ni unutmalısan. Məmmədənin olmamalıdı. Hətta müsavat adını, Müsavat partiyası adının bax belə bərpa eləmə yardımla yaşı bu çökə salınmasının və sonradan da 3-4yə bölüb məsinin əsas e, səbəbi də o zehniyyətdir. Bax belə təq təhsil edirlər. Şərad qururlar, bir-nəvələr oğluna alırlar, ondan ola-ola verirlər, sonra bölürlər, düşürə, besirə. Yəni bir e, millətin tarixinin e, belə də ki, ən önəmli zamanında ölkəyə rəhbərlik etmiş, e, bu parlamentdə sərhət qazanmış və e, belə də e, ki, ölkənin ən belədəki küçrəvi partiyalarından birini gətirib indi ilincunun bu vaxtında 20-ci əsə 3-4 ilə böləsək, hələ bir dəfəcə başdırıb orada yeni müsavat qurulur, bir müasir müsavat qurulur. Əvvəl elə müsavat qrupları, orada əski müsavatçılar var idi, nəm, kağdaş müsavatçılar. Hə, belə-belə dedilər. Hə, o ona görə onu görürlər ki, o bölündükcə buların cümhuriyyəti böyə biləzdiniz. Və hə, buların bir daha deyirəm, nafik Nagif Həmzə Yersərdər və deməkcə e, Məmmədəvini təqiq etdiyinə görə cümhuriyyət medalından təltif olunubdu. Yox, o Məmmədəvin təqiq etdiyinə görə deyil, o da ayrıcürə yazılıb. O yazılıb, biləyim, bilmezdə, yazılıb. ki, cümhuriyyətdə nə bilim Azərbaycan cümhuriyyətinin tarixində də orada yaza bilməzdil axı Məmmədəvini. Ona priambula yazılıb. Təbii. Bilərsiniz. Priambula da yazırlar ki, bu belə nə bilmirəm Rəsulxanın nə bilmər nayn şahmat östandı xidmətlərinə görə medal nə görə verilir, düzdür? Bu tarix üçün yazılıb ki 50 il 60 il 100 il sonra açanda desinlər "Qarabağ bu kimimiz?" belə bir resul qarşın istiqlalət üçün savaş verilmişdir. Bildiyiniz müstəqilliyin möhkəmlənməsində filan orada yazırlar, yəqin ki yazılıb. Çünki elə belə medal verilməz ki. Baxın bu ölkədə istiqlal ordeninə layiq hətta heyətə daxil var. düzdür. 1945-li dövrat olur o zamanında dir. Hətta mənə qalsa, sonradan Azərbaycan Respublikasının müstəqilliyinə parlament 100 faizə sərim. 2 nəfər iddiaçı sıra sərlədim. Onlardan barının hamısına siqall ordeni verilməli idi. Amma siqall ordeni kimə bir-birlərə verilib bu günə kimi? Çox az istisnalarla da belə ölüb və yenəndən sonra belə ağzlar yummaq üçün. Siqall ordeni Azərbaycan istiqlalına bir ömür düşmə kasılmış. Bu gün də düşmən adamlara veril. Bakın, verilib. Baxın kimlərə verdik siqall ordeni? Bəli, Sədam və Azərbaycanın müstəqilliyinin əleyhinə səs verənlərin tam əsəriyatı parlamentdə iğləşdi. Parlament dəyiləşdirilib. Bax, siqnal deyiləm, bu istiqanlı deputatlar bu bardaq məlumdur. Bu indi bu tarixdir, bunu silə bilmərsən. Nə varsən başa. Siqnalçı deputatlardan tək bir adama istinad verilməyib. İstiqanlı deputatlar bax o, ki, o tərtar dedilər ha. Əzdırə döyüdürəm, danışa bilən tutduranlar hamı istiqal ordnalı. Aç şu bizim sigar ordeni aparıb şeyh Əziz də palıbər, edaddan nə dadı bu? Ərəbistandan da nə bilir, musabihatlar şeyxlərlə, oyla məli başına dur. Birdən keyfətsində bir çambancağıq aparıb da palıb gəlir. Ha, sigar ordeni nə çük. Bu sigar ordeninin toxtu nə bilir? Bax, Ramiz Mehdiyev, o sevinə bilir, məpə Abbas, sapı sapı. Buların və digər orada çoxdur, adlarının də belə açıp baxasan tək bir adamın istilvalla yahun duh belə qadoldur. Bir iki nəfər xalis deyirəm. O da öləndən sonra Fitar adını bilərsiz, bunu xəlvətcə heç kimdə bilməz. Açıb baxın da, siqaha var orada. Siqal ordasında lauretları nə qədərdi və kimlərdi bura? Cətk bir adama dediyin o siqalçı deputatlardan tək bir adama medal verilmir. Bəs o zaman bu siqal savaşının savaş əksinə onlara bu etibar Məmmədovdur, Rəhəm Gəziyədir və belə fəzilətli məyidir, o zamanın qovarlar deyəm, amma Ee, Neymetten alındığı, kim beğenir, beğenmir, ne alakası var? Hazır bu bazı mavdu, ne bileyim, bak o adalet rahim o video oldu, geçti. Bak o bir yakınlarda oldu, İbrahim, İbrahim neydi, idi, Tofik Kasım o video. Yani bu, bu, bu ülkenin istiqal sabahsını veren bu adamlar oldu. Ha, i̇stiqal ordeni kimler alıp? Bunlardan danos yedan, bunları tutturan, bunları sürat şey döyen, döydüren, Bunlar hem istiqal ordeni alıp. O, Nafik, Hamza evinde, Nagif'ti, Nafik'ti, Münafik'ti, ne bilmiyorum orada dilim dolaşır ya onunla da. Bunun da işte o aldığı orden var e, O da eynen o cüredir. E, onun bir farkı zadı yoktur. Onun yazı var orada ki bu müstakilliği ben ne bileyim müstakilliğinde ülkenin bileyim, gösterdiği hizmetlere göre adam da günah yoktur. sıra kaldı. Parlamentte Mehmet Emin söylüyor. Mehmet Emin söylediğine göre verirler oradan. Doğrudan onu. Ama öyle yazmıyor. Yoksa o naqib bax bu dəqiq bu şəkildə tutdur əlinə götür. Bu dədənin şəklini tut alın və düş bütün bax va rayon rayon təktib bütün Azərbaycanlı olan 95 ton tanıyırıq deməyimizə mətubdur. Və bəli Sədar bəy, yəni gəlmişlər e, bəlkə biraz da kobu çıxacaq Naqib Həmzəyev bə, o e, Məmmədəmil Rəsulzadəni təqiq edən bu də nəğarəsi deputata bu canlıya Nə iki cömüriyyət medalı. Siz medalı fikirlərin, cömüriyyət medalı əvəzinə bunun toyda oyna oynamağı gözümüzün qabağındadır da. İzləyicilər də yaxın bilərlər. Amma bu bir... deyil. Bunun göz qabağında deyil. Əli Hüseynin göz qabağındadır. Bu hamısı beləndir. Bax, harda dediyim ki, mə o gündən dançıq gəl gün səndən o hamısı orada yazılımandır. Ha, baxın. Tərbiyəsiz, əxlaqsız, özünü bilməz Ondan sonra ne bileyim bak kökünden kopmuş, milli kökünden bağlı olmayan yazmıştı orada. Kasma palet adamlar yetiştirildi ve onları da uşak genç ve uşak yaşlarından himayemize götürüp getirip getiriblər de bunu da. Bunu ben şimdi çiğniye vazgeye koymaya çalışıyorum ya Ve bunu yani toplum bir daha diyorum. Toplum öz derdine bakmalıdır. Ne kadar ki biz her şeyi bizi idare edelim ne nece istiyorsa o cürü davransın İxtiyarnı buraxadıqsa başımızda daha beter işlər gələcək. Gəcətdən bax bu ıı, medal almazdan bir təxminən bəlkə 1 ay ay qalıb. Bax adam Rəsmilə Məmmədovuna söyüb parlamentdə, düzdür? Və e, bunu cömürət medalı, medalnadan bax ha, cömürət qurucusu olan adama cömürət medalı verilir. Bunun naradı yoxdur. Ona görə veriblər, bəli. Amma yazdıqları hal şey tarixlə də adı görəcək və 100 il də sonra elə biləcəklər ki, bu Naqif e, Həmzəyə Azərbaycanda müstəqillik savaşının ən öndər adamlardan biri olub. Çünki vaxtaşırı bu birisi adını sədaladım, məsadələyə bilmədim. Sabur Üsmanxan'dan tutdum, nə bilim Hacibəyovdan tutdum, Əfvəz Məmmədovdan tutdum, Həmqazadan tutdum, Vəz Əhmədovdan tutdum. 70-dən var idi. O dövrün müstəqilliyi qornatıb şöldü. Onların keçərlər adı zaddı qalmadı. Amma bu qələtə 100 ildən sonra Azərbaycan müstəqilliyinin ən aparıcı simalarından biri bunu sayacaqlar. Çünki buna cümhurət ordeni verildi. Cumhuriyet hem de o o, o tarihin varisi, tarihe varis diyelim bir adam anlamına gelir. Cumhuriyet orada niye nabıda verirsin ki? Versinler de Sabri Ustam versin Refesim onu, onu versin Etibar Mehmet Oba, onu versin Rehem Gazi ve onu versin Hazım Oba, Hazım onu versin e, ölümünden sonra da olsa Adalet Rehem versin, İbrahim İbrahim versin, ne bileyim Misak Ember'e versin, doğrusundan yanlışından Fena Hüseyin'e versin, Arif Hazırlı'ya versin, Bu gün bizim buradan xoşumuz gəlib-gəlməyə bilər, nemət pənalıya versin. Bu gün bizim hər birimizin bu siyasi zadda baxışlarımız kardinal şəkildə fərqlə bilər. Amma o zamanın adamları buralıqdı axı. Bunu kim danacaq ki, necə danışacaq? Amma biz buları oyundan kənarda tutub özlər də masalarına yazırlar, nə pozurlar, heç yüzlərinə də deyil. Elə də nədir? Tarihində yaddaşına o adamlar çünənə tələb, pullar yazılacaqsa 100 ildən sonra Azərbaycanın cümhuriyyətinin adamları bura çıxacaq da. Və s adamlar nə biləcək ki, burada belə bir deputat olub, belə bir də dolub, belə nə bilib, bunun o silah mücahidlər olub. Artıq beləcək. 100 ildən sonra biz hamımız öləb gedəcək belə adamlar. Gələnlər də gözün açıp bunu görürlər. Orta məktəb bunu görür. Şahidlər bunu bilir. Məsələn, çünki o gənc nəsli, böyük nəsli bunları bilir. Kim bilir ki, bu özdə gözündə çoxdan bir onunla gəlsin rəhm gəzi bu səhnə olmaz. Hələ hələ Sənət rəhm gəzi var, asilblər sənin müdafiə nazir olmaqda məlumat yoxdur. Danə, yəni gələcək e, çoxdur. keçib. E, o qədər bu istilərə hökumətin məhkəmətin açışılmaz yolları var ki, bir daha deyirəm, mən qəti əminəm, artıq çoxdan mən əslində belə də bilirəm. Bu nə İlham Əliyevli məsələdir, nə Mehriban Əliyevli varıqdır. Bun hamısı bax o dediyim o şaka məsələsi var ha. Və o zehniyyət məsələsi var. Orda İbrahim Əliyev yox. Məhəmməd peyğəmbəri özü də orsa idi, bu ölkə əgər o o xəttlə gətirilibsə, bu ölkə bu cür aidar olmazdı. Hər hansı cür nə qədər ki o zehniyyət e, belə pəncələrinin canlıqlarının bu millətin dövlətinin belə adlarına sancı nə qədər ki bizim başımız, beynimiz onun çaynaqlarında baxdansa keçəcək. Bu zehniyyətin dediyi yol ocaq. Biz bir şey edə bilməyirik. Zehniyyətdən qurtulmanın tək yolu hər zaman demir. Biz yaşamalıyıq bu ölkə bizim ölkəmiz və bu ölkənin sahibi bizik. Nənafik, nən münafik, nafilə nən həmzəyə, həmzə evləri, həmzə ev nə deyə başa. Həmzə ev çətələmzən məsəlində. Bir daha deyirəm, bir köroğluya familya buradan görürsünüz. Amma həmzə evlə deyir, nə qədərdir tarix araşdırıb zəda və amma kəsin dəbə be məndirəm de, bunu hər zaman mən diqqətə saxlayıram. Çox təəssüflər ki, vaxtım az oldu. Mən o toyda e, bu deputatın, bu cəmiyyət medalı ilə təltif olunan e, bu deputatın oyun görüntülərini təbii ki, mən sonra kəsəndə paylaşacağam onu. İnsanlar da bilirlər, dostlar da izləyiblər. Çox mükəmməl oynayır. Çox mükəmməl. Onun adı görüb də incir, onun bir də göstəriləcək nə olacaq? Hamı görür, hamı da bilir. Mən heç heç tərrib eləmir. Onun heç tərrib eləmir də onunla qürurlandım. Əslində O elə oynaya bildiyinə görə o bu indoralardadır bax. Bəli. Cümhuriyyət alır. Deputat mandatı alır. O ederek, ki, onu edərək elə oynaya biləsən ki, sən onu belə verərlər. O niyə bilməsən verə bilər də. Bilirsən, sadəcə fikrimdə bir şey kəstik ki, yəni bax belə, belə gözəl, mükəmməl rəqs etməyi bacaran bir rəqqasa Cümhuriyyət medalı əvəzinə kobud da olsa burğulutma medalı daha yaxşı olardı. Həqiqətən deyirəm. Yəni belə insanlara. Bu da sənin fikrin deyil, sözüm deyil.